Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Böyük məmnuniyyətlə bugünkü proqramımızın qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Jalə xanım Əhmədovadır. Jalə xanım, hoş gördük sizi, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, xoş günlərinizə gələk. Dünya televiziyasına gəldiniz, təşəkkür edirəm. Bilirəm, işləriniz çoxdur, amma bizim üçün vaxt ayırdınız. Buna görə sizə xüsusi təşəkkür edirəm və bugünkü proqramımızda iştirak edirsiniz. Xoş gəldiniz. Hər zaman sevə-sevə bütün dəvətlərinizi qəbul edib gəlirəm. Jalə xanım, icazənizlə söhbətimizə başlayaq. Başlayaq. Öncə istərdim Qarabağda baş verən proseslərə münasibətinizi bildirəsiniz. Buyurun. Hal-hazırda Qarabağda gedən proseslər, bilirsiniz, çox sevindirici, çox qürur verici bir proseslərdir. Yenidən qurma işləri gedir, bərpa işləri gedir və bilirsiniz, bu yaxınlarda Cənab Prezident böyük bir qayıdış layihəsinə imza atdı, onun icrası gedir və artıq 2 ildir ki, mühtəşəm işlər görülür Qarabağda. Hər birimizə bu məlumdur. Aeroportlar tikilir, yol infrastrukturu və yaşayış məntəqələri artıq bir neçə ağıllı kəndlərimiz təhvil verilib, vətəndaşlar doğma diyarlarına, torpaqlarına qayıdıblar, onun sevincini yaşayırlar və təbii ki, biz də bunun sevincini yaşayırıq. Və illərdir gözləmişik. İllərdir, bəli, gözlədiyimiz və ən əsası, ən önəmlisi, hər biri önəmlidir, hər biri əsasdır. Təbii ki, Şuşamız dirçəlir yenidən, yəni Şuşamızın bərpası işləri gedir və Şuşa bilirsiniz, nəinki Azərbaycanın, bütün Türk dünyasının mədəniyyət ocağı hesab edilir və həqiqətən də çox xoşdur bunları hamısını izləmək. Çünki vaxt var idi, buna bir xəyal olaraq biz yaxınlaşırdıq ki, görəsən nə vaxtsa olacaq. O arzularla da yaşayırdıq. Bəli. Bəli, elədi və şükür Allaha və Allah Cənab Prezidentimizə can sağlığı versin. Bilirsiniz, biz bu işləri tək tənha görürük, öz vəsaitimizin hesabına görürük və böyük bir məsuliyyətdir, böyük bir inanın mənə ki, yəni qayğıdır, böyük bir yükdür və uğurla bunun öhdəsindən gəlirik. Hətta biz xarici dövlətlərdə olanda onlar bizə suallar verirlər, təəccüblə yəni qarşılayırlar ki, 8 ayın içində necə ayrı raport dikmək olar, necə onu inşa eləmək olar. Yəni, bu da təbii ki, bizi qürurlandırır. Bəli, Cənab Prezidentin tez-tez səfərləri olur işğaldan azad olunmuş ərazilərə və hər bir səfəri də bir yenilikdən, bir uğurda xəbər gətirir. Bu da bizi çox sevindirir, elə deyil mi? Elə deyil, tamamilə doğru. Və xüsusi özü ona, bütün işlərə xüsusi olaraq özü nəzarət edir və hər zamanda maraqlanır. Elədir, tamamilə doğrudur və bir məsələni də vurgulamaq istəyirəm, Könül xanım. Artıq bunu tək mən deyil, bütün vətəndaşlar, yəni hamı müşahidə edir. Çünki biz onlarla söhbət zamanı bunu səsləndirirlər ki, sanki o Qarabağ özü Cənab Prezidenti gözləyir. Bəli. Yəni, sanki Cənab Prezident ora gedəndə elə bir ki, orada bir bayram abu havası yaşanır. Bəli, tam doğru söyləyirsiniz. Və ora gedişi ilə bir başqa abu hava gətirir, yəni o ərazilərə. Həqiqətən də belədir. Tam doğru söyləyirsiniz. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülh məramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 2020-ci ilin bəyanatında da onların müddəti göstərilib. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Biz sadəcə olaraq bütün beynəlxalq razılaşmalara həmişə hörmətlə yanaşırıq. Biz ədalətli insanlarıq və ədalətli ölkəyik. İlham Əliyev, bu bir növ xəbərdarlıqdır. Bəli, elədir Könül xanım. Çox təəssüf ki, amma özümüz nə qədər ədalət nümayiş etdirsək də, bəzən hallar olur ki, ədalətsizliklə üzləşirik. Və sülh məramları qeyd etdiniz. Çox təəssüf ki, bu son hadisələr bizləri məyus edir. Çünki sülh məramlıların zaten adı üstündədir ki, sülh yaratmaq üçün ora müvəqqəti yerləşiblər və onların orada, bilirsiniz, bu 10 noyabr tarixində imzalanmış bəyannamədə onların orada müddəti var və onlara ayrılan deməli, funksiyalar var ki, bunları yerinə getirməlidir. Amma biz nə ilə üzləşirik? Tam əksi ilə üzləşirik. Sülh məramlıların müvəqqəti nəzarəti altında olan dəhlizlərdən, yollardan Ermənistana silah gedir.
Və bilirsiniz, bu yaxınlarda yenə də Laçının Sarıbaba yüksəkliyində minalarla biz üzləşdik. Bəli, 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 bəli. Və həmin minaların istehsal tarixi 2021-ci ildir, Könül xanım. Ermənistanda 2021-ci ildə bunlar istehsal olunub. Və bu da birbaşa onun göstəricisidir ki, bu minalar oraya təzəlicə yəni yerləşdirilib. Və bu da bir məyusluq. Müharibədən sonra. Bəli, müharibədən sonra və yenə də biz məyusluqla üzləşirik. Yenə də də biz illər öncə Rusiya ordusunun bizə qarşı etdiyi, göstərdiyi mövqeyinə yenə üzləşirik. Və düşünürəm ki, bu düzgün hal deyil. Və bununla bərabərliyində Rusiyanın Müdafiə Nazirliyi də bir başqa mövqe sərgiləyir. Yəni, Rusiya dövlətinin mövqeyindən çıxış etmir. Bilirsiniz, bu yaxınlarda onlar öz xəbər bülütenlərində Azərbaycana məxsus olan əraziləri erməni adları ilə orada yəni qeyd edirlər və bizim tərəfdən onlara dəfələrlə bu barədə müraciət olmağına baxmayaraq yenə də bunu davam edirlər. Və bu da xoşa gəlməz bir haldır. Yəni düzgün hal deyil, bu ədalətsizlikdir. Və düşünürəm ki, sülh məramlının işi sülh yaratmaqdır. Yaxşı olardı ki, onlar o öz missiyalarını həyata keçirdərdilər. Çünki bəli, bu həyatda hər şey müvəqqətidir və özləri də zaten bilir ki, orada onlar müvəqqətidirlər. Bəli, Ermənistanın sülh danışıqlarına getməməsi, yəni sülh müqaviləsinə imza atmamasının səbəbi sizcə nədədir? Əslində, mənə görə mənim bir başqa səbəbim var. Mən onu buradan indi açıqlamayacağım. Amma özlərinin dediyinə görə, onlar mötərəzədə deyəcəm, narahatçılıq keçirdilər ki, Azərbaycan ərazisində yaşayan ermənilər üçün bu bir fəsadla yəni, qarşılana bilər. Onları orada yəni, haqlarını, hüquqlarını biz pozmuş olarıq, onlar orada hansısa diskriminasiyayla üzləşə bilərlər və s. və ilaxır. Amma bunlar, bilirsiniz də, Könül xanım, hamısı uydurma bəhanələrdir. Dəfələrlə, cənab prezident, dəfələrlə mətbuata müsahibələr verəndə açıq aydın deyir ki, bu insanların həyatı təhlükəsi yoxdur. Bunlar artıq Azərbaycan vətəndaşıdırlar. Azərbaycanda da rahat yaşayacaqlar, fəaliyyətlərini davam etdirəcəklər. Bu bir qondarma bəhanədir. Amma düşünürəm ki, bunun bir səbəbi də odur ki, Könxan, Ermənistanın özündə hələ də revanşist fikirlərlə yaşayanlar var. Və baş nazir də yəqin ki, biraz bunlardan ehtiyat edirmi deyə düşünürəm. Və yaxud da ki, bu revanşist fikirləri yayan o insanlara qarşı lazımı mövqeyi tutmur. Və digər bir vəziyyət də var, bilirsiniz, havadarları var onların. Yəni, zatən Ermənistan heç vaxt öz ağlı ilə hərəkət etməyib. Biz bunu bilirik artıq illərdir. Hər zaman kiminsə çətiri altında, kiminsə ağlı ilə yəni, hərəkət edib. Görünən odur ki, deməli, bu sülh müqaviləsinin bağlanmağında digər dövlətlərin də marağı var, bağlanmamasında maraqları var. Ola bilər, ictimaiyyətə başqa bir rəy göstərirlər, amma daxilən görünən başqa bir faktı. Və bu da bax bunu bu sülh müqaviləsinin uzanmasını sadəcə ləngidir. Yəni gecə tezi bu sülh müqaviləsi bağlanacaq. Onların başqa yolu da yoxdur. Bəli. Bunlara bilirsiniz Könül xanım bir izah eləyən yoxdur ki, bu sülh müqaviləsi sizin üçün daha önəmlidir. Nəinki Azərbaycan üçün. Başa düşürsünüz, bunlardan sadəcə bir alət kimi istifadə edirlər. Çünki ölkəniz uçuruma doğru gedir. Bəli, budur. Bunlar bunu yəni dərk etməlidirlər. Amma dediyim kimi, yenə də bunun geci tezi var, Könül xanım. Bu onlar sülh müqaviləsində imza atmaqla eyni zamanda öz inkişaflarına gedən bir yolu mənalı, açırlar. Bir mənalı, bəli, bir mənalı. Bəli. Yəni, bilirsiniz, onlar demək olar ki, təcrid bir vəziyyətdə yaşayırlar. Vətəndaşları səfil bir vəziyyətdə yaşayırlar. Yəni, iqtisadiyyatları çökmüş bir vəziyyətdədirlər. Gah bir dövlətə, gah o biri dövlətə yalvarmaqla məşğuldular ki... İqtisadiyyatları da sıfırdır, bəli, ordusu da sıfırdır, bəli, ölkə demografik problem yaşayır, onunla üzləşir, ölkə vətəndaşları ölkəni tərk edib gedir. Hı-hı. Əgər orada gözəl həyat varsa, elədir, niyə o ölkənin vətəndaşı o ölkəni tərk etməlidir? Bəli,
Bəli, tamamilə doğrudur. Siz təsəvvür edin, özləri, öz rəsmiləri, Paşinyan belə söyləmişdi, 10 mindən yuxarı fərarisi olan Bəli, bir dövlətdə, ölkədə hansı ordudan danışmaq olar? Heç bir. Heç bir. Yəni biz bunu müharibə vaxtında, 44 günlük müharibə zamanı biz bunu müşahidə etdik. Bəli, bəli. Yadınızdadır. Yəni sosial şəbəkələrdə də o videolar paylaşılırdı ki, necə əskərlər Ermənistan tərəfinin əskərləri pozisiyaları qoyub qaçırdılar. Və o dönəmlərdə Ermənistanda baş nazir tərəfindən cəzalar müəyyənləşmişdi onlara. Hətta onları məcburi şəkildə qandallayırdılar ki, onlar pozisiyalardan qaçmasınlar. Yəni bunu bilə-bilə Könül xanım hansı ağıllı və adekvat bir siyasətçi bu cür hərəkət edər, yəni bir anlam verə bilmirəm buna. Aydındır. Dekabr ayının 7-sində Avropa İttifaqının vasitəçiliyi ilə Azərbaycan, Ermənistan liderlərinin eyni zamanda Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə, iştirakı ilə üç tərəfli görüş olmalı idi, amma bu görüş təxirə salındı. Yenə də səbəbkar Ermənistan tərəfi oldu. Şərt qoydu. Yenə də gəlirik bayaq danışdığımız mövzuya. Bu şərtləri, bəli, havadarlara, bu şərtləri Ermənistan öz başından təbii ki, qoymur Könül xanım. Bilirsiniz, onların şərti ondan ibarətdir ki, Fransa dövləti iştirak etsin. Azərbaycan da bunu qətiyyətlə qəbul etmir. Çünki Fransa bir tərəfli mövqe sərgiləmir. Bəli, Fransa bir mənalı, sülhə mani törədir. Bir mənalı Ermənistanı təşviq edir ki, sülh müqaviləsi bağlanmasın və bu intriqa davam eləsin, bu münaqişə davam eləsin. Belə olan halda Azərbaycan dövləti necə razılıq verə bilər ki, o görüşlərdə tərəfdaş kimi Fransada iştirak etsin və buna görə də həmən görüş baş tutmur. Azərbaycan tərəf də tam fikrini söylür ki, qətiyyən Fransanın orada iştirak etməsinin qətiyyən əleyhinədir. Bilirsiniz, çünki Könül xanım, Fransanın prezidenti, belə deyim, Fransa xalqının prezidenti kimi yox, Fransada yaşayan ermənilərin prezidenti kimi özünü aparır. Yəni, ədalət hissi... İşğala dəstək olur. Bəli, işğala dəstək olur. Bizə törədilən, azərbaycanlılara törədilən o boyda... İşkəncələri, o boyda bizim şəhidlərimizi, o boyda minalanmış torpaqları adam görməməzlikdən gəlir, amma işğalçı Erməniyə dəstək verir. Və bunu unutmamalı ki, Fransada ermənilərin sayı da həddindən artıq çoxdur. Bəzilərin soy adı fransız da olsa, amma onlar erməni köklü fransızlardır. Bəli. Bu da onun nəticəsi də özünü göstərir. Bəli, bəli, tamamilə doğrudur. Dekabr ayının 5-də Moskvada Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla həmkarı Sergey Lavrovun görüşü olmalıdır və görüşdə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması müzakirə olunmalıdır. Siz bir millət vəkili kimi, bir vətəndaş olaraq bu görüşdən nə gözləyirsiniz? Təbiidir ki, mən birinci növbədə bu görüşdən müsbət nəticələr gözləyirəm. Bilirsiniz, artıq 4 görüş baş tutub. Bəli. Və bu görüşün nəticəsinin əldə olunmağını gözləyirəm. Ədalətli bir mövqe gözləyirəm. Yəni, artıq düşünürəm ki, bu görüşlərin bir real nəticəsi ortaya çıxmalıdır. Rusiya dövləti necə ki, bəyan edir ki, Azərbaycanla Ermənistan arasında bu sülhə maraqlı bir dövlətdir. Artıq onu sübut etməlidir, deyə düşünürəm. Və ümidlərimiz bu yöndədir ki, görüş yaxşı bir nəticələrlə sonlansın. Jali xanım, artıq Ermənistan tərəf KTNT-dən də, belə deyək də, oradan da əlinlərini üzmədilər. Çünki orada onlar üçün uğurlu bir platforma deyil. Yenə də orada da tək qalıblar onlar. Könül xanım, bunu gözləyirdik biz zaten. Çünki yəni hər bir şey ortadadır, göz önündədir. Onların sərsəm çıxışları, yəni söhbət Nikol Paşinyanla gedir. Bəli, bəli, tamamilə doğrudur. Sərsəm çıxışları, fikirləri. Artıq bunu göstərir ki, sənin gedəcək yolun yoxdur. Yoxdur. Onların gedəcək bir dənə yolları var, Könül xanım. O da Azərbaycana doğrudur. Onu dərk eləmirlər. Onlar gedib Fransaya, Rusiyaya, başqa dövlətlərə yalvarıb yaxaranca Azərbaycana üst tutsaydılar, regionda böyük bir inkişaf olmuş olardı və özləri də qurtulmuş olardılar. Və öz genofondlarında dəyişiklik etmiş olardılar ki, artıq bir müstəqil dövlət kimi
özləri hansısa bir nəticəyə, bir qərara gəldilər. Əgər diqqət yetirdinizsə, lazım olanda onlar Rusiya tərəf fikirlər söylüyorlar. Lazım olanda İrana tərəf dönürlər. Lazım olanda Fransalıları tərifləyirlər. Özlərinə hər zaman hardasa dayaq yerə axtarırlar. Yəni onların qəti fikirləri yoxdur. Özləri də bilmirlər ki, nə istəyirlər. Amma istəyirlər. Bu dayaq deyil, Könül xanım. Bu sadəcə özləri anlamırlar ki, bu dayaq deyil. Bu sadaladığınız ölkələr sadəcə Ermənistanı bir alət kimi istifadə edirlər. Dayaq olan dövlət marağında olardı ki, Ermənistan inkişaf eləsin. Və Ermənistanın inkişafı göz qabağındadır. Fransanın nə kimi marağı var? Fransanın, bilirsiniz, Fransanın deməzdim. Fransanınla, çünki bizim hər zaman çox gözəl münasibətlərimiz olub, bilirsiniz özünüz. Hətta parlament səviyyəsində belə, bilirsiniz, bizdə komitələr var, dostluq komitələri var. Ən uğurlu, ən gözəl deməli, dostluq komitələrindən biri Fransa-Azərbaycan dostluq komitəsi olub da, yəni dostluq qrupu olub, böyük işlər görülüb, illərdir, yaxşı dostluq münasibətləri olub. Fransanın, deməzdim, Fransanın hal-hazırdakı rəhbərinin, özünün bir mövqeyidir və Fransa xalqına xələl gətirən bir mövqeyidir. Mən inanmıram ki, Fransız xalqı Azərbaycana qarşı bu mövqedədir. Bu sadəcə olaraq Macronun öz xəstə bir təfəkkürüdür. Yəni, Paşinyanla bir bacılıq münasibətinin təzahürüdür. Bəli. Yəni ki, bu işləri görürlər. Eyni zamanda İranla da bizim çox gözəl münasibətlərimiz olub. Amma son dövrdə İranın İran rəsmilərinin bax, bir çox attığı addımlar, belə deyərdik, İranın prezidentinin attığı addım heç də qənaətbəxş hesab etmək olmaz. Bu da düzgün deyil. Əlbəttə ki, bu İranla Azərbaycan münasibəti ümumiyyətlə bu dəqiqə hal-hazırda çox adamı kövrəldən, çox bizə pis təsir eləyən bir məqamlardandır. Çünki İran dövləti İslam dövlətidir. Bizim ən azından dinimiz, əqidəmiz biri olub hər zaman. Və hər zaman da Azərbaycan öz tərəfindən İrana hər zaman dəstək olub. Və bugün İranı Amerika tərəfindən bombardıman olmamağının, dağılmamağının və başqa bir işlərə üz-üzə qalmamağının məhz səbəbkarı bizim cənab prezidentdir, Azərbaycandır. Yəni, bunu İran da çox gözəl bilir. Amma buna baxmayaraq, burada başqa bir maraqlar var, Könül xanım. Bilirsiniz, 30 il ərzində bu nəzarətsiz qalan bölgələrdən narkotrafik keçib. Və nəinki narkotrafik, orada silah və digər hər bir deməli, işlər görülüb. Və indi hal-hazırda Azərbaycan bunların hər birinin qabağında bir çəpərdir. Və bu da təbii ki, İrana sərf eləmir. Yəni, onların başqa planları var idi və çox məyus oldular bu bizim qələbəmizdə. Və bilirsiniz, uzun illər boyu da hər zaman İran Azərbaycandan bir qarış, hər zaman nə isə qoparıb. Və tək bugünün söhbəti deyil, Könül xanım. Sadəcə bu müharibədən sonra İranın daxilində olan üzü, deyək ki, üzə çıxdı. Mövqeyi üzə çıxdı. İllərdir bizim orada soydaşlarımız var, bilirsiniz. Onlar hər bir hüquqlarından məhrumdurlar. Ana dilində təhsil ala bilmirlər. Arazın o tayında, bu tayında düşünən bir liderimiz var. Bəli, bəli, bəli. Və başqa hüquqları da hər zaman pozulub və susmuşuq. Susmuşuq. Sakitliyin, əminamanlığın, sabitliyin tərəfdaşı olduğumuz üçün. Və artıq bu hərəkətlərinə susmamaq deyə qərar alınıb ki, yəni olmaz bu qədər. Eyni zamanda müharibə gedərkən belə Vladimir Putin Rusiya Federasiyasının prezidenti müsahibə verərkən bu fikirlər söyləmişdi ki, Qarabağ Azərbaycan ərazisinə daxil olan bir torpaqdır, Qarabağ torpağı və müharibə də Azərbaycan ərazisində aparılır. Bəli. Bu torpaq da Azərbaycana aiddir. Bunu Vladimir Putin söylədi. Mən özüm bunun dəlilləri var, Türkmənçay müqaviləsi var və Amma buna baxmayaraq, bax, onların da çox fərqli fikirləri olur. Çox qəribədir. Bu fikirlər nəyə görə onlar yenə də belə deyim, bir qismi ermənilərə tərəf olur? Bax, bu da sual doğurur. Bəli, tamamilə doğrudur. Burada bilirsiniz, başqa maraqlar var.
bayaq vurğuladığım kimi, o maraqlardan irəli doğur Könülxan bu yani münasibət. Biz nə istəyirik? Biz istəyirik ki, bu ərazidə, bu torpaqda sülh bərqərar olsun. Bir mənalı, hər zaman bunu istəmişik. Həyat qaynasın, bəli. Yeniliklər olsun, inkişaf olsun, insanlar yaşasın, yaratsınlar, bəli. İş görsünlər, ölkələr arasında münasibətlər bəli. Gözəlləşsin. Bizim istəyimiz nədir? Biz istəyirik sülh olsun. Zaten Könülxan, bilirsiniz, hamımıza məlumdur ki, hər zaman İran sərhəddindən bizim yəni sərhəd arasında hər zaman iqtisadi münasibətlərimiz çox yüksək səviyyədə olub. Bilirsiniz, bizim vətəndaşlarımız ora gediblər, məsəl üçün nəsə alıb gətiriblər. Onlar gəlirdilər Azərbaycandan nələrsə alırdılar, İrana aparırdılar. Yəni hər zaman ən sıx iqtisadi münasibətlərimiz yəni olan adi vətəndaş səviyyəsində İranla olub. Hər zaman. Və cənab prezident həmişə vurğuluyor ki, istəyimiz tək ondan ibarətdir ki, regionda sülh olsun. Regionda tək sülh Azərbaycan olsun, üçün deyil. Yəni sənin ətrafında qonşuların da gərək yaxşı olsun ki, onların da rifahı yaxşı olsun ki, sən də rahat yaşaya biləsən. Əlbəttə. Və hər birimiz üçün cənab prezident yəni çalışır. Həm İran üçün, həm Rusiya üçün, həm Ermənistan üçün, həm Gürcüstan üçün. Yəni dəfələrlə də öz müsahibələrində bunu vurğuluyur. Görünür ki, hamı bizim dövlətimiz kimi yanaşmır bu məsələlərə. Necə düşünürsün? Yeni platformalar, bu görüşlərin keçirilməsi üçün yeni platformalar hazırlanmalıdır? Könül xanım, yetərin qədər bütün platformalar hazırlanıb. Bax, bu qədər bilirsiniz. Görüşlər keçirilir, danışıqlar aparılır, bu proses uzanır. Bilirsiniz niyə? Çünki cənab prezident yadınızdadırsa 44 günlük müharibədə də qeyd etmişdi ki, biz həmişə beynəlxalq hüququ əsas tuturuq. Hər zaman bütün qanunvericiliyin tələblərinə, beynəlxalq qanunvericiliyin tələblərinə də biz hörmətlə yanaşırıq. Və bizim bu münasibətimizdən görünür ki, biraz sui-istifadə yəni halları artıq başlayır, amma hər bir şeyin səbri var. Səbrin bir həddi var. Bir yəni bir yerə qədərdir. Və cənab prezident zaten həmişə deyir ki, yəni bu davam belə davam eləsələr başqa bir təzyiqlə üzləşəcəklər. Azərbaycan bu gün inkişaf edir. Azərbaycan bu gün etibarlı tərəfdaşdır. Azərbaycanı artıq bütün dünyada tanıyırlar. Azərbaycan lideri öz gücünü göstərdi. Azərbaycan bu gün bir daha təkrar edirəm ki, etibarlı tərəfdaşdır. İnamla addımlayır. Etibar olunur ona. Bəli. Düzdürmü? Tamamilə doğrudur Körxan. Çünki hər zaman Azərbaycan deyib və sözünün arxasında durub. Sözümüzün sahibi. Bəli, sözümüzün sahibi və bunu da bütün dünya görür ki, dedilər və etdilər. Və bugünə qədər də beynəlxalq münasibətlərdə heç kəs deyə bilməz, heç bir dövlət deyə bilməz ki, Azərbaycan tərəfindən naxələfliklə üzləşib. Və yaxud kiminsə haqları pozulub və yaxud kiminsə sərhədi torpaqlarının sərhədləri pozulub və yaxud kiməsə qarşı biz aqressiya göstərmişik. Heç bir zaman bu olmuyub. Bəli. Hər zaman biz dost əli uzatmışıq. Siyasətimiz bu istiqamətdə qurulub və nəinki siyasətimiz... Heç kiminə daxili işlərinə qarışmamışıq. Ümumiyyətlə, xalq olaraq yəni, hislətimiz budur. Hər kəsə yaxşı olsun, hər kəsə yəni, hər zaman əl uzadıb qapımızı açmışıq. Və ona görə də bugün Azərbaycan doğrudan da etibarlı tərəfdaşdır. Bəli. Və Azərbaycanı həfifə alan dövlətlər 44 günlük müharibədə Azərbaycanın gücünü gördülər. Bəli. Və o gücü gördükləri üçün və nəinki müharibədə, müharibədən sonraki dövrlərdə də bir qeyd etdiyim kimi, yəni biz xarici ölkələrdə olanda onlar bizə deyirlər ki, bax bunları necə eləyirsiniz, necə qurursunuz, necə yaradırsınız, bunları müşahidə edirlər və Azərbaycanın gücünü bildikləri üçün də biz onlar üçün təbii ki, ən yaxşı, ən etibarlı tərəfdaşıq. Çox sağ olun, Şalə xanım. Minnətdaram sizə. Suallarımızı cavablandırdınız. Təşəkkür edirəm. Dünya televiziyasına gəldiniz. Bizim üçün çox xoş oldu. Minnətdaram. Siz sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı Milli Məclisin deputatı Jalə xanım Əhmədova idi. Bir daha minnətdarlığımı bildirirəm. Sağ olun. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasının efirində DTV Aktual izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.